Azərbaycanda bir şəxs var ki, onun adına həm geologiya, həm də boks sahəsində rast gələ bilərik. Həmin şəxsin adı Ramiz Yusifovdur. Ramiz Yusifov hər iki sahə üzrə Azərbaycan tarixində xüsusi yerə malikdir. Təhsilini geologiya sahəsində almış Ramiz Yusifov neft-qaz axtarışları, seismologiya sahələri üzrə mühüm işlər görüb. Xüsusən də zəlzələ baş vermiş ərazilərdə dağıntıların tez bir zamanda aradan qaldırılması işlərində yaxından iştirak edib. 1984-cü ildə Özbəkistanda qazlı, bir il sonra isə eyni ölkədə Səmərqənd və Buxarada baş vermiş zəlzələlərdə nəticələrin aradan qaldırılması işini həyata keçirib. Ramiz Yusifovun həyatının digər bir hissəsini boks tuturdu. O boksda da elmi fəaliyyətində olduğu qədər uğurlu idi. Ramiz Yusifov nə az, nə çox, düz 5 dəfə Azərbaycan çempionu olub. Həyatının 50 ilinə yaxın bir dövrünü boksa həsr etmiş idmançı 1958-ci ildə SSRİ idman ustası adına layiq görülmüşdü. Ramiz Yusifov uzun müddət Azərbaycan Boks Federasiyasının vitse-prezidenti olub.